Salam. Bərdə rayon Demədağlı Kəs kitabxana filialının işçisi Məmməd Əvarovsarə. Mən bu gün sizə bəşəriyyətin ən böyük bəlası olan narkomaniya haqqında danışacağam. Narkomaniya nədir? Narkoman olmaq nə deməkdir? Narkomaniya sözün əsl mənasında bir xəstəlik deyil. Çünki narkoman tədricən öz mənəvi keyfiyyətini itirən, əqli və psixi cəhətdən pozulan dostlarını, ailəsini, əvvəlki iş yerini, sənətini itirən, cinayətkar mühitlə qarşılaşan, özlərinə və ailəsinə səfalət gətirən, ən başlıcası sağlamlığını məhv edən bir şəxsdir. Narkomaniya bir zədəyə bənzəyir. Əgər ayaq amputasiya olunursa, onu yenidən bərpa etmək çətin olur. Ailə təmizliyi, narkotiklərlə bağlı olan ailə paklığı, ailə təmizliyi münasibətləri məhv edirsə, onu yenidən bərpa etmək çətin olur. Necə deyərlər, çapıq və kəskilər sağalır, qəlblər, könüllər sağalmır. Heç kəs birdən-birə narkoman olmur. Hər şey narkotik qəbul edən şəxsin fərdi xüsusiyyətlərindən asılıdır. Bəzi hallarda kimyəvi preparatları öyrəşmə birinci dəfədən baş verir. Digər hallarda bu həftələr, aylar, bəzən də illər tələb olunur. Müşahidələr nəticəsində narkotikdən istifadə edənlər 5 qrupa bölünür. Birinci təcrübə və eksperiment edənlər, ikinci epizodik istifadəçilər, ikincisi müntəzəm istifadəçilər, dördüncü daimi istifadəçilər, beşinci xəstə narkomanlar. Bu qrupun içindən ən çox geniş yaylanı birinci qrup, yəni təcrübə və eksperiment edənlərdir. Onlar bir dəfə istifadə etdikdən sonra adətən bu fəlakətin zərərli və bir məşğuliyyətinə bir daha geri qayıtmırlar. Narkotikdən istifadə edənlər onun iki cür təsirini göstərirlər. Birinci təsiri ailə problemlərindən, çətinliklərdən, faciəvi hadisələrdən xilas olmaq, üzərinə bir şans vermək üçün. İkinci təcrübə məmalüm hisslər, imkan, təxəyyül əldə etmək və yaradıcılıqlarını stimullaşdırmaq. Narkotiklər ən dəhşətli, məkirli və amansız bir xəstəlikdir. Narkotikdən istifadə edib ondan xilas ola bilməyənlər, mən bir dəfə istifadə edim, sonra yenə istifadə edərəm deyənlər, narkotikdən qurtara bilməyənlər elə bilməsinlər ki, bundan qurtarmaq çox çətindir. Xeyr, həyatda qorxmamaq, möhkəm olmaq, iradəli olmaq, xəstəliklərdən uzaq olmaq sizi narkotikdən uzaq tutmaq deməkdir. Mən bütün narkotikdən istifadə edənləri, ondan uzaq durmaq istəyənləri, bura bilməyənləri Arzu Nağıyevin Qara Kabus adlı kitabını oxumağa çağırıram və ondan faydalanın, narkotiklərdən də uzaq durun.